Birinci vitse-prezident Mehriban Əliyeva Instagram səhifəsində şagird, tələbə, müəllim və valideynləri bilik günü münasibətilə təbrik edib. Birinci vitse-prezident bildirib ki, 15 sentyabr bilik günü yeni dərs ilinin böyük, məsuliyyətli və çox maraqlı işin başlanğıcıdır. Qoy yeni dərs ili sizə təhsilinizdə böyük uğurlar, maraqlı görüşlər və ixtiralar gətirsin. Hər bir məktəbli, tələbə və müəllim üçün uğurlu və məsullar olsun. Sizə xoşbəxtlik, möhkəm can sağlığı və yeni-yeni nailiyyətlər arzulayıram. Əziz dostlar, bilik gününüz mübarək olsun.